Problem verilişi olarak vətəndaşlarımızın şikayetlerini işıqlandırıb, onların həll olmasına çalışırıq ve çok istərdik ki, her bir tamaşaçımızın problemi öz həllini asanlıqla tapsın. Necə ki, növbəti sujetimizin haksızlıqla özləşən qəhrəmanları kimi. Belə ki, əməkdaşımız İlkin Abbas şikayetçilərlə görüşüb ve problemlerini işıqlandıraraq, halal zəhmətləriyle kazanmış əmək haqlarını bərpa etdirə bilib ve bununla da insanların bu gözəl ayda sevincinə səbəbkar olub. Fəhlənin haqqını təri soymamış verərlər deyimi demək olar bir çoxlarımıza tanışdı. Amma verilişimizə müraciət edən bu fəhlələr işlədikləri tikinti şirkətində gördükləri işin əvəzini görə bilməyiblər. Yəni, sərf etdikləri əməyin müqabilində artıq 2 aydan çoxdur ki, əmək haqqı ala bilmirlər. Yox, onların işində bir qüsur olmayıb, sadəcə maaşı verənlər nədənsə bunu reallaşdırmayıblar. Çıxılmaz vəziyyətdə qalan fəhlələr çarəni problem verilişinə müraciət etməkdə görüblər. Şikayetçiler deyir ki, padratçı her ayın evveli maaşların verilmesiyle bağlı söz versə də, ayın sonu gelen kimi nedense yoxa çıxır. İşi danışmışam, Ruslan var. Padratçı olarak işi ümumi götürən odur, müqavilə o bağlayıb. Mən işi götürmüşəm usta olarak. İşi kabelləşdirmə, elektrik işi görməkdən ötürü kabelləşmə atılması için. Ümumi olarak işi razılaşmışam Ruslanla. Razılaşdıqdan sonra işçiliyə gətirib işlətmişəm. Pul haqqı hesabı da bugün sabah incidirlər, vermirlər. İşime 2 gün kalmış, mənə obyektdən çıxardıblar, deyiblər ki, sən çıx, yerimə başqa adam yatırıb qoyublar. Mənim də indi işçilərin pulunu verməliyəm, işçilər hamısı pulun, haqqın tələb eləyir. Razılaşdıq, ümumi danışdıq, avans kimi 600 manat pul yazdılar, onu da vermədilər, avansın kağızı da qalıb əlimdə. Orada yangın işləri görürdü, elə siqnalizasiya kabelləşməsi işini görəndə də onda da problemimiz oldu, o problem həll oldu. Ama elektrik problemi yine de kaldı, elektrik haberleşme problemi. Ben de işçilere pul vermeliyim. İşçiler de hakkını talep edir, özüm de hakkımı talep edirəm. Əlavə işçiler var, 2 nəfərim de var əlavə. Onlar da hakkını talep edir, her gün zəng eləyirlər. Hamının evde ailesi var, ailem xəstədir, evimdə xəstəm var. Mən ailəmi həkimə apara bilmirəm bunların probleminə görə. Dəfələrlə mübahisəmiz de olub, dalaşmışıq da, hakkını talep ediblər, sporlaşmışıq da. Yəni hətta o vəziyyətə gəlib çatıb ki, bir-birimizdən əlbəyaxa belə o vəziyyət yaranıb, aralaşmışıq. Haqqımızı istəyirik, vermirlər. İşləmişik, pulumuzu vermirlər. Orucluqdur, oruc tutmuşuq bir aydır. Pulsuz, parasız. Ben nə üçün işləmişik? Pandemiya dövrüdür. Bəs hara baxırlar buna? Vermirlər pulumuzu. Bunu bir sözlə bunu istəyirəm. Müsahiblərimlə söhbətləşən zaman bu müqəddəs bayram ərəfəsində onların gözlərində hüzur görə bilmədim. Çünki onları bu dəqiqə bayram əhval-ruhiyyəsindən çox bayram azuqəsi narahat edirdi. Bütün bu deyilənlərin nə qədər yalan doğru olduğunu öyrənmək üçün qarşı tərəfin fikirlərini öyrənməyə çalışdıq. Yəni, şikayetçilərlə birlikdə adı çəkilən şirkətin yerləşdiyi ünvana yollandıq. Deyilən məkana çatmışdıq ki, bizi ilk qarşılayan fəhlələrin göydə axtardığı padratçı oldu. Məsələ ilə bağlı müsahibə verməkdən imtina edən və fəhlələrin sualları qarşısında aciz qalan bu şəxs müxtəlif bəhanələr gətirərək olduğumuz ərazidən uzaqlaşdı. Mən səni tanıyıram, Murat, so. Kimi deyib forma 2-si qardaş, forma 2-sini də gözləmişəm. Bu forma 2-ni yazmaq nədir ki? O günləri 600 manat avans yazıblar, onu da verməyiblər. Haqqımı istəyirəm qardaş, haqqımı versin. Qardaş, bu bir həftə bundan qabaq yazıb. Baba, bir həftə bundan qabaq yazıb, verilməyib. İndi də yenə həmçinin, yəni yenə də yenə 3 gün sonra, 3 gün sonra yenə həmin şey olacaq. Hara qaçırsan ki, Ruslan yenə? Yenə qaçdın, getdin də ofşum. Gözləyirəm. Haqqını istəyir qardaş işçilər. İndi sabaha qədər gözləyirəm. Yo, mən gözləmirəm. Mən burdan heç nə qədər dururam. Bu sabah nə qədər olar? Nə qədər sabah olar? Bir aydır bu insan bizi aldadır. Bir aydır. Bir dəfə dedilər filan günü. 5-ci gün ödənişdir. Ayın 15. Mən bura gələndə deyiblər ki, 15 gündən bir ödənişdir qardaş. 15 gün harda buradadır? Ayın 6-sı burada işə başlamışam. Keçən ayın 6-sı. Deyim ki, bir gözlə 3 gündən sonra Ruslan gələcək. Tikinti şirkətindən münasibət öyrənmək istəsək də, təəssüf ki, orada bizi qarşılayan bağlı qapı oldu. Hələ bu azmış kimi, içərdəki əməkdaşların göstərdikləri münasibət, bağlı qapı önündə qalan fəhlələrin haqlı olaraq narazılığına, yəni səbir kasalarının daşmağına gətirib çıxartdı.
Gelin de kardeşim, gelin. Gelin de. Ne kadar gözlüyüm? Amma övladıma bugün akşama yemeğe ne vereceğim deyən atanın haykırtısı kim bilir, belki de kapının o üzündekilerinin yatmış vicdanlarını oyatmış oldu. Bir saatte kapı önünde gözlədikdən sonra nihayet meseleden cevaplı şəxslər fəhlələri içeri çağırıp razılığa gelmeye çalıştılar. Nihayet ki uzun süren danışıqlar netice verdi. Fəhlələrle razılığa gelip aylardır geçken zähmət haklarını vermeye kararına geldiler ve elə yerindəcə onlara çatacak məvacibin bir qismini ödediler. Sağ olsun öz dibindən. Bizim haqqımızı verdi, işçilerin haqqını verdi. Bayram günü olduğuna görə dedi, həmin adam verməsə belə mən öz cibimdən verirəm. Amma podratçı özü haqqımızı vermədi. Bizlə danışdılar, podratçı ilə bağlı dedilər, podratçı vermirsə əziyyət çəkmişsiniz, bizim işimizi işləmişsiniz. Biz podratçı ilə bağlı özümüz problemi aradan qaldıracaq. Real TV-yə də təşəkkür edirəm. Problemimizi işıqlandırdı, başta problemimiz de öz həllini tapdı, başta da sizə təşəkkür edirəm, çox sağ olun. Beləliklə, fəhlələrin qarşılaşdıqları bu problem, problem verilişi tərəfindən işıqlandırıldıqdan sonra qısa zamanda öz həllini tapmış oldu.